əsas mövzu deməli Xocalıdır, Xocalı faciəsi. Bayaq qeyd etdiyim kimi, nədən Xocalı faciəsi? Ona görə ki, sivil xalqa bəşərdə görünməmiş bir zorakılıq oldu həmin gecə. Zorakılıq ondan qabaq, bilirsiniz ki, İkinci Dünya Savaşında faşizm adlanan bir qorxu var. Bu gün də Avropanı bürüyüb, millətçiliyin arxasında faşizm durur. Faşizmdə hər kəsi özünə, kəndinə qurban etmək var. Ermənilərin, bəli, bundan sonra fransızların Əlcəzair vəhşilikləri var və digər vəhşiliklər çox olub. Uqandada çox-çox, 1 milyon insan olur bir ayda və digər vəhşiliklər. Amma ümumiyyətlə, Xocalıda olan olaylar bu vaxta qədər dünyada tayı bərabəri olmayan bir olaylardır, hadisələrdir. Dünyanın heç yanının, heç bir yerində hamilə qadının qarnı yarılıb oradan çocuq çıxarılmayıb. Bu, Xocalıda oldu. Özə bir yox, bir neçə nəfər üzərində. Heç bir yerdə ananın gözü qarşısında oğul qurbanlı quzu kimi kəsilməyib və qurban kimi kəsilməyib. Və digər, ümumiyyətlə, bəlkə də söhbətin gedişində bunları danışacağıq. Əslində, mənim fikrim burada sizə hadisələr yox, mahiyyəti göstərməkdir. Və eyni zamanda bugünkü günümüzdə mən tək Xocalıdan danışmağı yox, əlbəttə Xocalıya qədər olan olayları da anlatmaq istəyirəm. Nədən biz Xocalıya gəlib çıxdıq? Yəni, buna gətirən yol nə idi? Xocalı olmaya bilərdimi? Biz bu sualı da qoymalıyıq. Bu sualı ona görə qoymalıyıq ki, tarixdən dərs alaq. Öz səhvlərimizi də görək. Və bugünkü gün üçün mən bir neçə mövzu müəyyənləşdirmişəm. Onlardan biri, yenə dediyim kimi, 92-ci il 26 Şubat günü Xocalı. Nədən bir neçə mövzu deyirəm? Bu ilki il Azərbaycan tarixində yubileylər ilidir. Yəni, yuvarlaq rəqəmdir. Amma bunların İçində ən çox da faciələrimizin yubileyi durur. Onlardan birincisi 190 ilini qeyd etdiyimiz 10 Şubata düşür. Türkmən çay müqaviləsidir. 1828-ci ildə olur. Azərbaycan İranla Rusiya arasında iki yerə bölünür. Və bundan sonra da Qarabağın faciəsi başlanır. Çünki erməniləri Qarabağda Erməniləri İran ərazisindən Rusiyanın göstərişi ilə müqavilə əsasında Qarabağa köçürürlər. Düzdür, ermənilər 1804-1812 və illərdə kütləvi şəkildə köçürməyə başlayıb. 1813-cü ildə bağlanan Gülüstan sülh müqaviləsi, indiki Quzey Azərbaycanın Gəncə zonasına düşür, bir Gülüstan adında bir kənddir. Qızıl Hacılı kəndinin yaxınlığında olan bir yol qırağında kənddir. Köydür, siz köy deyərsiniz. Orada bağlanan, İranla Rusiya arasında bağlanan sülh və dostluq müqaviləsi idi ki, Azərbaycan iki yerə bölünürdü və bundan sonra ermənilər 1828-ci ilə qədər kütləvi şəkildə Qarabağa köçürüldü. Çünki onların Ermənistan dövləti yaratma iddiası var idi və Rusiyada bu məqsədlə İran-Rusiya savaşında yardım edirdilər ki, Azərbaycan torpaqlarının bir hissəsi onlara verilsin və erməni dövləti qurulsun. Rusiyanın da siyasətində bu çox böyük rol oynayırdı. Çünki Piotrdan bəri gəlmə Rusiyanın Qafqazda yerləşmə məsələsi var idi. Və əlverişli şəkildə ermənilərdən istifadə etdilər. Mən qısa olayları deyirəm, 1828-ci ildə bağlanan Şubat ayının 10-da Türkmən çay müqaviləsi ilə Azərbaycan iki yerə bölündü və Qafqazda erməni dövləti yarandı. Azərbaycanın qərb torpaqları Ermənistana verilməklə. Əgər sualınız olarsa, sonda bir qədər bu məsələ geniş şəkildə açarıq, amma indi mövzularımız çox olduğu üçün qısa xülasə şəklində deyəcəm. İkinci bir olay isə
deməli 1918-ci il mart qırğınlarıdır. Azərbaycan soyqırımının 100 illiyidir. Gələn ay martın 31-də martın 31-də olan soyqırımı da deməli martın 29-undan aprel ayının nisan ayının 1-inə qədər 3 gün ərzində Bakıda 12 min türk qətlə yetirildi. Ermənilərlə daşnaq ermənilərlə kommunistlər birləşərək. Çox təəssüf edirəm və TRT-də mən keçən bu məsələni açdım. Orada bir sual qoydum. Əslində o sual ətrafında açdım. Bakı soyqırımı olmaya bilərdimi? Əslində olmaya bilərdi. Nədən olmaya bilərdi? Biz erməniləri psixikasından yaxşı şəkildə bələd olsaydıq. Erməni gücdən qorxandı, qandan qorxandı. O gücsüz görəndə onun üzərinə hücum edir. Ermənilər Bakıya 19-cu əsrin sonunda, 90-cı illərdə yürüş etdilər. Bu yürüş də Bakıda neftin fontan vurması ilə bağlı idi. Ermənilər mahiyyət etibarilə yahudilərlə yaxındılar. Nə baxımdan? Sərmayəçidirlər. Para çox önəm daşıyır onların həyatında və Bakıda neft fontan vurandan sonra onlar sərmayə qoydular. Avropanın bəzi ölkələrindən gələn sərmayəçilərlə birgə və sürətlə Bakı erməniləşdi və çox təəssüf ki, o neft bizim milyonçuların həyatında fontan vurdu, milyonçular neftin sahibiydilər, əsl sahibiydilər, xammal kimi, amma Bakının iqtisadi siyasətini ələ keçirə bilmədilər. Ermənilər isə siyasət yürüdərək xarici qüvvələrlə, İngiltərə və Rusiya ilə əlaqə girərək, kommunistlərlə birbaşa yol taparaq Bakı siyasətini zəbt etdilər. Və Bakının meri, qubernatoru o vaxtı erməni idi, Bakı neft qurultayının rəhbəri erməni oldu. Bununla da Bakı kütləvi şəkildə erməniləşdi və 1905-ci il 5-7 və ondan sonra 1918-ci ildə tam şəkildə Bakıya ermənilər sahib durmağa çalışdılar. 3 gündə 12 min adam öldürüldü, türk öldürüldü və nisan ayının 1-i gecə 33-cü Türküstan silahlı batalyonu Bakıya yürüdü. Bununla da ermənilər silahı yerə qoydular. Onlar əmir verdi ki, silahları yerə qoyun və yerə qoydular. Bu zaman erməni ziyalıları, hansı ki, həmin şeydən sonra, qırğından sonra, Bakı qırğınından sonra Azərbaycanda qurulan Fövqəladə Hallar Komissiyası həmin olayları araşdırırdı. O qeyd edir ki, həmin erməni aydınlarının adını, ismini yazır ki, bunlar birbaşa həmin qırğının müəllifləridir, komünistlərlə daşınan bir yerdə çalışmışdılar, amma Türküstan batalyonu Bakıya girən kimi onlar, bir qrup ermənilər, türk ağsaqqallarının yanına gəldilər. Nədən ağsaqqalları? Onlar bilirdi ki, türklər ağsaqqala qulaq asır, yəni böyük sözünə qulaq asır və dinləyir daha doğrusu. Mən əgər türk kəlmələrini kötü kullansam, sizə mənə yardım edin lütfən, bizim soydaşlarımız var burada. Və bundan sonra da bizim ağsaqqallar dəmir qablar çala-çala Bakı küçələrində gəzdilər və dedilər ki, Bakını qıran daşnaqlar idi. Onlar artıq Bakını bu gecə tərk edib çıxıb və biz sülhə gəlməliyik, ermənilərlə bir yerdə yaşamalıyıq. Amma bu çox səhv idi, səhv bir addım idi bizim ağsaqqallar tərəfindən. O ki, silahlı batalyon gəlmişdi və həmin anda Bakıdan erməniləri təmizləməliydi, məqam idi. Biz o məqamı orada da itirdik. Və nədən mən o dövrün milyonçularını qınıram? Biz Hacı Zeynəbdin Tağıyevin Almaniyada 100 illik Alman restoranını kirayə götürdüyünü deyirik. Bizim mətbuat bunu yazır. Amma bundansa biz öz günahımızı axtarmalıyıq. Paralel olaraq həmin zamanda bizim milyonçular əgər silah alıb xalqa paylasaydılar, əliyanın xalqa o cür hücum olmazdı və bu davam etməzdi. Və Bakıda indi Şəhidlər Xiyabanı var, siz yəqin ki tanıyırsınız. Orada 18-ci ildə Çəmbərə kənd olub. Bir gecədə, siz xanım həmin kənddəndir, bir gecədə həmin kənddə bir nəfər də olsun qoymayırlar.
Və 1990-cı il 20 yanvar olaylarında, 21 yanvarda, 21 ocaqda həmin orada məzarlıq qazılanda kütləvi şəkildə sümüklər yığılıb. Bəli. Bəli, indi orada bir Bakıya gedəndə siz görərsiniz, həmin Şəhidlər xiyabanında erməni, yəni o 3 günlük olaylar zamanında 18-ci ildə qırılmış köklərin ayrıca bir qəbristanlığı var, bastırıblar. Burada mən sonradan tariximizdəki paralellər və təkrarlardan danışacağam. Əslində biz olaylardan çox mahiyyətdən danışmalıyıq və birgə də çıxış yolunu axtarmalıyıq. Digər Bəli, bizim nədən ki onlar səhv etdi? Həmin gecədə, bir gecədə, dedim ki, Bakının qubernatoru erməni idi, bütün erməni adlarını, isimlərini dəyişərək türk adları etdilər, yahudi, gürcü, rus və onlar Bakıda oturdu. Bugünkü günə qədər də, bəli, onlar oturur. Heydər Əliyev dedi ki, 30 min erməni gəlinimiz var. Amma son hesablamalar göstərir ki, faktiki olaraq onların sayı 180 mindir. Yəni doğub törəmələr, filanlar hamısı hesablanır ki, və 91-ci ildə olmuş daşaltı əməliyyatında, Qəmər xanım o çox gözəl bilir, arxadan vuruldu Azərbaycan. O yerdəki bizimkilər qətdi Qarabağda artıq sözlərini deyirdilər. Qarabağda əsas nöqtələr bizim əlimizə keçirdi. Həmin orada da böyük bir xəyanət oldu və bundan sonra da ermənilər işğallarında irəlilədilər. Digər bir hadisəmiz yenə 1918-ci il 28 may olayıdır. Azərbaycan Demokratik Respublikası quruldu. Və bundan sonra ilk dəfə olaraq Azərbaycan tarixində Azərbaycan ordusunun yaranması üçün imza atıldı. Əslində, ordusuzluq, silahsızlıq və eyni zamanda Çar Rusiyası dövründə türkləri, nə Orta Asiya türklərini, nə Azərbaycan türklərini, Qafqazda olan türklərini Rus ordusunda, Rus imperiyası deyil, Çar ordusuna almırdılar. Yəni, hərbi xidmətə onlara yaxın qoymurdular. Hərbi xidmətə türkləri yaxın qoymurdular. Türkün silah tutmasından, onun əlinə silah verməsindən qorxurdular. Bəli, bu məsələlərə biz toxunacağıq. Mutfaqda işlədirdilər. Əvət, bizimkilərini həmişə inşaatda, yəni hərbin tikinti zonalarında və mətbəxtdə işlədirdilər. Aşxanadan, siz aşxana deyərsiniz yəqin ki, hərbi aşxanalarda ağır, məsələn, uçaqlarda, hərbi uçaqlarda ağır zirehli silahların işlənməsində yaxına buraxmırdılar. Belə bir şey var idi və ona görə də, yəni əsas mən o nöqtəni demək istəyirəm, Demokratik Respublikanın qurulması ilə bizim ilk dəfə olaraq milli ordumuz yarandı. Və 18-ci ildə, mən bir olayda deyim, sonra kitaba keçəndə o məsələyə tam aydınlıq gətirəcəm. Təkcə Bakı qırğınında 3 gündə 12 min türk qırıldı. Amma burada Qərbi Azərbaycan var idi, Təbriz, Xoy, Salmas, Urmu, yəni Güney Azərbaycan, Qərbi Azərbaycan. Qərbi Azərbaycan deyəndə indiki İrəvan nəzərdə tutulur, 1900-cü ilin statistik xəbərlərinə görə, informasiyalarına görə İrəvanda cəmisi 2% erməni olur. Erməni cəhətlər yarışır. Böyük bir zona hamısı türklərdə idi. Ora Qərbi Azərbaycan idi. Və Qarabağda Şamaxıda, Səlyanda, Göyçayda, Qubada, Xaçmazda, yəni Lənkəran bütün Azərbaycan üzrə kütləvi qırğınlar oldu. Kütləvi qırğınların, həlak olanların sayı 50 mindən artıqdır. Burada Andranik məsələsi var. İndi əsərə gələndə daha çox onun üzərində araşdırma aparacaq. Nədən 18-ci ildə, yəni bizim sevincimizə böyük sevincimizə səbəb olan Demokratik Respublika, Respublikanı da biraz fəlakətli kimi qəbul edirəm. Çünki 23 ay yaşadı. Ondan sonra Ruslar tərəfindən qırmızı, tarixdə qırmızı ordu deyirlər, əslində qızıl ordu. Qızıl ordu deyirlər, əslində qırmızı ordu, krasni qırmızı deməkdir, zolotoy qızıl deməkdir. Qırmızı ordu tərəfindən, çünki onlar qırmızı qvardiyaçılar idi, Lenin tərəfindən yaradılmışdı, qırmızı ordu tərəfindən zəbt edildi. Tarixi romanlar göstərir ki,
o zaman yaşamış yazarlar, tarihçiler göstərir ki, Qızıl Qırmızı Ordu Bakıya girəndə onların üst başları cırıl-cırıl idi, şalım istirən pantolonların belində kəmər belə yox idi, düşürdü, kəndirlə filanla bağlıydılar. Amma bir aydan sonra bunlar elə bir libasda oldular, çünki artıq Bakını mənimsədilər. Bakıda olan qızıl, gümüş, sonra xalçalar, ziynətlər vurulurdu gəmilərə Həştərxan yolu ilə və qatar yolu ilə Rusiyaya göndərilirdi, Kremlə. Qarşısına yazılırdı ki, Azərbaycan zəhmətkeşlərindən Vladimir İliç Leninə. Yəni Bakı bir an içərisində beləcə talan olundu və gecələ bütün milyonçuların evlərinə girirdilər, onları da güllələyirdilər. Çox böyük qırğınlar filan. Yəni bu iş gəldi başımıza, demək budur ki, hamısı silahsızlıqda. Sən nə qədər idraki yöndən yüksək olsan da, yenə bugünkü dünyada özünü silahla qorumalısan, qorumağa məcbursan, qorumasan ləyaqətin tapdanacaq. Nədən tapdanacaq? Baxın, 1988-ci ildə biz özümüz bu olayları yaşamış adamlarıq. Mən atam okul rəhbəri olub. Yadıma gəlir ki, gecənə o zamanki milis deyərdilər, indiki polislərdir, evimizə gəldilər, bizim okulda bir dənə avtomat Kalaşnikov var idi. O, balaca bir odada dəmir seyfli qapı ilə filanla qorunardı, biz ondan hərbi təlimlər keçərdik. 2 il hərbi təlim keçmişəm mən də onlarla birgə. Deməli, qorunardı həmin gecə onun sənədi ilə, pasportu filan deyərlər, sənədi ilə birgə həmin silah götürüldü. Bütün, amcam özü ovçu idi, ov tüfəngləri ilə dövlətdə qeydiyyatı olanlar götürüldü və bütün Azərbaycan üzrə, 88-in Şubat ayının sonunda götürüldü Sumqayıt olaylarından sonra, amma Rusiya ermənilərə silah payladı, bu var, bizdən yığdı, onlara payladı və sonra onları bizim üstümüzə saldı. Xocalı, indi mən bir roman üzərində çalışıram, savaşda qalib yoxdur, əslində bitirmişəm, düzənlənməsi qalıb çapı üçün. Deməli, orada Xocalıdan sonra 3 ay ərzində Azərbaycanda və orduda gedən proseslərlə bağlı yazılıb həmin roman. Orada belədir ki, Xocalı sakini müsahibə verdi mənə, deyir ki, Xocalını bir cəmi 5-6 ov tüfəngi ilə qoruduq. Dedim, onları necə saxladınız? Çünki yığılmışdı bütün orduda. Deyir ki, bir qoca kişili var idi, adam var idi. Bu, 18-ci ildə yaşamış bir adam idi. Dedi ki, silahları gizlədi. Hətta deyir, təndirdə belə biz bastırdıq ki, yəni Rus hərbiçilərin ağlına gəlməzdi ki, gedib təndir. Təndir bilərsiniz də, çörək pişirilən yerdə. Oradan belə axtarmazlar. Biz o silahları gizlətdik. O dedi ki, 18-ci ildə Andranik Azərbaycan üzrə silahları yığdırdı. Andranik yığır, özə Naxçıvanda, Qərbi Azərbaycanda və sonra qırır bütün şəhəri, məhcidə yığdırır. Güyəsində danışıq edirəm, şüb danışığı öldürməyəcəm. Yığırlar qap pəncərəni bağlayırlar məhciddə, yuxardan deməli, açırlar banı və orada küləş yandırıb tökürlər. 400 adam orada yanıb kül olur və bu dərs olmuşdu. Amma biz bunu tarixdən oxumadıq, ağızdan ağıza gəzdi bu məsələlər. Həmin o kişi, qoca amca deyir ki, silahları gizlədim, bunlar bizim üzərimizə hücum edəcəklər. Həmin silahlarla, deyir, biz qorunduq. Neçə ay mühasirədə həmin silahlarla qaldı. Deməli, bizim digər olayımız, Azərbaycan deməli, soyqırımını dedik, paytaxtın alınması 100 illik, digər bir faciəmiz isə İrəvanı ermənilərə 100 illik kirayə kimi verilməsidir. O da 1918-ci il 29 mayda olub, mayısda olub. Bu zaman Milli Şura olub. Milli Şurada ermənilər İrəvanı kirayə kimi götürüb, paytaxt kimi paytaxtları yox idi. Ondan qabaq bilirsiniz ki, onlar Ağrıdağ dövlətini qurmuşdular, amma heç kəs tanımadı o dövləti. Və İrəvanı götürən zaman 8 nəfər əleyhinə, 20 nəfər isə verilməsinə səs verib. O 20 nəfər siz deyə bilərsiniz ki, nədən Bakıda olan Milli Şura, yəni dövlət rolunu oynayan bir şura bu İrəvanı kirayə verdi. Dedim ki, Bakının iqtisadi siyasəti bizim əlimizdə deyildi o zaman. Parlamentdə, şurada ermənilər, ruslar
yahudilər oturdu və çoxlu bolşeviklər idi. Düzdür, burada Nəriman Nərmanov da bolşevik idi, amma onun əleyhinə çıxır, Leninə də məktub yazır o məqamda. Çox gözəl bir məktubdur, təsirli. Lakin bütün buna baxmayaraq verilir və sənəd də var ki, kirayə verilir 100 ildən sonra Azərbaycana qaytarılacaq və bu il mayın 28-29-u həmin müqavilə bitir. Bilirsiniz ki, beynəlxalq hüquqa görə bir müqavilə yalnız 100 il qüvvədə ola bilər, 100 ildən sonra dağılıb gedir. Və çox qəribə bir hadisəni xatırlayacağım. Deyir ki, 2-ci Yekaterina Rus çariçası olub 1798-90-cı illərdə Yekaterinanın qəbuluna gəlirlər, köməkçisi bir-bir bunları buraxır içəri. Axırda deyir ki, 5-6 nəfər var qəbulda, deyir kimdir, deyir ermənilər, deyir nə istəyir? Deyir ki, paytaxtlarına ad qoymaq istəyirlər, sizinlə razılaşmaq istəyirlər. Deyir ki, bunlar kimdir? Deyir, ermənilərdir. Deyir, bunlar necə millətdirlər ki, dövlətləri yoxdur, amma paytaxtlarına ad qoyurlar. Bu var, bu olay tarixdə də keçir, səlnamələrdə, filanlarda. Yəni, bunlar nə qədər, o məkirli siyasətləri nə qədər qabağa sürmüş olurlar. Yəni, əsrlər sonra bu qurdular erməni dövlətini, amma nə qədər qabaqdan artıq İravanı bir paytaxt kimi özlərinə seçmişdilər. Mən istəyirəm, mən? Ekləmə yapacağım da. Bir əlavə eləyəm. Əlavə, buyurun, əlavəniz varsa buyurun, sorun mənim. Şimdi arkadaşlar, 1828 senesinde İran, Rusya, Azerbaycan arasında bir savaş yaşanıyor. 1828 senesinde yaşanan savaşla Azerbaycan ikiye bölünüyor. Güney Azerbaycan oluşuyor bugünkü İran coğrafyasındaki, şu andaki mevcut Azerbaycan oluşuyor. Tabii bu savaş sonucunda Türkmençay anlaşması imzalanıyor. Bu anlaşmayla beraber de Azerbaycan'daki bürokrasi tamamen Rusların kontrolüne geçiyor. Birinci Dünya Savaşı yıllarına gelindiğinde de 1918 senesine kadar gelen süreçte Azerbaycan'da Rusya destekli Ermeni bürokratlar söz sahibi oluyor. Tabii 1918 senesinde 28 Mayıs 1918'de Azerbaycan Demokratik Cumhuriyeti kuruluyor. Türkçe karşılığı. Bu cumhuriyet kurulduğunda da anlaşmalar yapılıyor. Azerbaycan'daki Ermeni ve Rus bürokratların baskısıyla ordu kurulmuyor. Orduya da alınanların çoğusu Ermenilerden ve Slav asıllı, Rus asıllı askerlerden alınıyor. Türklerin orduya alınması yasaklanıyor. Bu da zaten ordusu olmayan bir milletin de, milli bir ordusu olmayan bir milletin de esaret altına girmesi demektir. 28 Mayıs 1918'de kurulan Azerbaycan Demokratik Cumhuriyeti ile beraber o bölgede tamamen bizim soydaşlarımız kontrol ve baskı altına alınıyor. Tabii o dönemki yine Ermeni bürokratların baskısıyla bugünkü Ermenistan'ın başkenti Erivan bölgesi Ermenilere 100 senelik anlaşmayla kiraya veriliyor. Bilmem bazı talepler karşılığında. Tabii bir siyasi oyundur Ermeniler ve Rusların yaptığı. Tabii ki Birinci Dünya Savaşı'na denk geldiği için Osmanlı İmparatorluğu da gerek Çanakkale'de, Sina Filistin'de, Galicia'da, dünyanın çeşitli bölgelerinde savaşlar halinde olduğu için Azerbaycan'ın Bakü bölgesindeki bu kötü gidişata anında müdahale edemiyor. Neyse ki Birinci Dünya Savaşı'nda kimi cephelerde galip geliniyor, çoğusunda kayıp veriliyor, kaybediliyor. Ne yazık ki Osmanlı İmparatorluğu yenilgiyle bitirse de Birinci Dünya Savaşı'nı Kafkasya politikası oluşturuyor ve Kafkas İslam Ordusu'nu kuruyor. Bu ordunun başına da Nuri Paşa geçiriliyor ve 1918'in sonlarına doğru Bakü Rusya destekli Ermeni işgalinden kurtarılıyor. Gelen Osmanlı ordusuyla beraber Kafkas İslam Ordusu tarafından. Ta o zamana kadar o süreçte bir zulüm görüyor Azerbaycan Türkleri. Ta ki Kafkas İslam Ordusu geliyor, Nuri Paşa öncülüğünde Azerbaycan Bakü'yü Ruslardan kurtarıyor, Ermenilerden kurtarıyor. Tabii Stalin dönemine kadar bir refah, bir
yaşam sürüyorlar. Milli bir Azerbaycan güdülüyor, öyle bir yaşam sürülüyor. Ama ne yazık ki Stalin döneminde tekrar Ruslar Azerbaycan bölgesinde hakimiyet sağlıyor. Ta ki 1992 Sovyet Rusya'nın dağılımına kadar. Evet. Anlatılan evet. Bu yani evet. Süreci. Evet. Ve diğer güzel bir yubiley tarihimizde yine bu yıla düşür. 15 sentyabr, 9. ay. Siz ne diyersiniz? 15 sentyabr. Evet. 18. ilde Bakının Türk İslam ordusu tarafından azad edilmesidir. Kardeşimiz de çok güzel bu olayları yani izah elədi bir şekilde. Deməli, Mart'tan başlanan qırğın 3 gün oldu dedik, ama sonradan yenə də devam edirdi. Devam edən olayların karşısını deməli Enver Paşa Enver Paşa'nın kardeşi. Enver Paşa'nın kardeşi. Paşa. Evet, Enver Paşa, Enver Paşa'nın gösterişiyle Türk İslam ordusu Nuri Paşa başında durdu. Xəlil Paşa ile birge Azerbaycan'a gelirler, Gəncədən tutmuş. Qarabükür Paşa gelir Naxçıvan'dan, Rusya gelir Zeydan. Gəncədən gelir, bayağı size dediğim kimi, o Göyçay, Ucar, Ağdaş ve gelir Hacı Qabula kadar temizleyir ermenilerden. Ve temizledikçe de köylüler onlara koşulur, yani ermenilerden azad olmak istiyorlar ama hiçbir silah tutmamış köylüleriydi bunlar. Hacı Qabulda bunlar təlim keçirlər, Bakı ətrafında şəhərdə ve artık Almanya'da iştahlanır, Bakıya sahib olmak istiyor çünkü orada artık sənaye yükselirdi, neft fontan vururdu. İngilizler bir tərəfdən Almanya bir tərəfdən, Rusya bir tərəfdən, Antanta ölkələri də artıq ora müdaxilə edirdilər. Burada Almanya Türkiyənin müttəfiqidir Birinci Dünya Savaşında və Almanya'da Enver Paşa'ya məktub göndərir. Əgər Türk qoşunu Bakıya girərsə, biz Türkiyə ilə ittifakda olmayacaq. Yəni Birinci Dünya Savaşında Türkiyə təklənəcək. Bu zaman Enver Paşa da çox zor bir durumda qalır. Həm Azərbaycan türklərinə yardım etmək, Azərbaycanı saxlamaq, bir dövlət kimi saxlamaq, digər bir tərəfdən Almanya ilə ittifaqın pozulmaması, yəni bir balans yaratmalıydı. Və bu zaman iki məktub yazır. 11-ni Almaniyadakı Almaniyanın Bakıdakı nümayəndəsinə, digərini isə Hacı Qabulda hərbi təlim görən, yəni o silahsız köylülərə hərbi təlim görən Azərbaycan türklərinə yani Nuri Paşa'ya, kardeşine gönderir. Almanlara yazdığı mektup bu idi ki, Türk koşunu Bakı'ya girmeyecek. Onları sakitleştirirdi, kardeşine gönderdi, gizli yolla, çaparla gönderdi ona mektubu. Belə bir şey var ki, gizli çaparla ele geçmesi. Kardeşine gönderdiği mektup bu idi ki, zaman kazanın, bu zamanda hərbi təlimler güclensin və bundan sonra necə olursa olsun Bakı alınmalıydı. O zaman Azərbaycan Demokratik Respublikasının başkanı olan, prezidenti olan Məmməd Əmin Rəsulzadə də belə bir məqalə ilə çıxış edir. Bakısız Azərbaycan, başsız bədən kimi bir şeydir. Bakı gedərsə, Azərbaycan gedər. Və Birinci Dünya Savaşında Türkiye'den əsir götürülmüş, səhvizə 20 minə yaxın olmalıdır, əsir götürülmüş Türk Bakıda Nargin adasındaydı və 15 mindən artıq İngilizlerin götürdüyü əsirlər Fələstində saxlanılırdı. Bakıda saxlanılan əsirləri gizli yolla azad edirlər, biz olan çoxusu vərəmdən filandan ölürlər, bir hissəsini də azad edib Türkiyəyə, deməli Volqa boyu gəmi ilə çıxarırlar, Türkistana göndərirlər, Türkmenistana filana, bəzilərini İran yolu ilə necə gəldisə Bakıdan şeylər, milyonçular belə bir xətt götürmüşdülər, bəli, elə yollarla çıxarırlar. Bu da Rus, üzr istəyən bizdə alkaş deyərlər, Rus alkaşlarına para, yemək, bəli, onlar acından ölürdülər, bəli, rüşvət verə-verə onları Türk əskərlərini xilas edib gizli yolla Türkiyəyə göndərirlər. Yani çoxluq ki oradaydı, onları gizli yolla, yəni Bakı kəndləri vasitəsindən çıxarla, qaçaq yolla gətirirlər, Nuri Paşanın rəhbərliyi altında təlim görürlər. Deməli, avqust ayının ortasında bir dəfə Bakıya hücum olunur və bu zaman Xəlil Paşanın ən yaxın silahdaşı
deməli general olur, orada vəfat edir və 18 nəfər səhnədə türklər ölür, şəhid olur və yaralılar da çox olur. O Bakıda yenə adi vətəndaşlar evində gizli saxlanılır ki, ələ keçməsin, yalan yaralar sağalır və iyul ayına, yəni sentyabrın 15-də gecə hücum olunur, Bakı alınır, Bakı ermənilərdən alınır. Almanlar da burada bir şey demir. Tomasın rəhbərliyi olan İngiliz qoşunu, İngiliz hissələri Bakıdan çıxır. Amma çox təəssüf ki, kommunistlərdən Bakını ala bilmədik. 70 il kommunistlərin əsiri olduq. Əsir düşüncədən də, əsir düşüncə deyərsiniz siz yəqin, Türkiyədə oxuyanlar yəqin mənə yardım edər. Yəni, manqurtlaşma siyasəti 70 ildə çox güclü getdi. Onun elə fəsadları yenə qalır. 90-cı illərdə biz Azərbaycanın müstəqilliyini istəyəndə, biz onda öyrənci idik, siz kimi gənclər idik, çox zülümlər gördük. Yəni, yaşlı nəsil, orta nəsil müstəqilliyə könüllü deyildilər. Deyirdilər ki, Rusun hərbisi var. Rusda deyim ki, 70 ildə hərbə çox para qoydu. İstehsaldan çox güclü ordusu var idi və çox da təbliğ edirdi informasiya kanallarında. O da bizi, yəni bizim yaşlı nəsil çox qorxudurdu. Digər bir tərəfdən mən bir şey də qeyd edim. 20 Ocaq olayı var, yəqin ki, bilərsiniz. Bakıya yanvar və yanvar kətliamı. Biz o yanvar o kətliamın şahidiyəm. Güllə görməsəm də, amma göz yaddaşım var. Onları görmüşəm, o uçan güllələri, göydə işıq saçan güllələri. Həmin gecə Bakını işğal edirdilər. Yəni, işğal etmək planı var idi. Çünki 18-ci il olaylarının tam davamı idi. Bu kitabda da biraz o məsələlərə toxunmuşam. Yəni, Bakı ələ keçməli idi. Amma inanın ki, Ruslar Bakıya girməklə bizim özgürlüyə gedən yolumuzu 2 qat yox, bəlkə 100 qat qısaltdılar. Ondan sonra xalq döndü, evet. Kütləvi şəkildə minlərlə Komünist Partiyasının biletləri atıldı, cığıb atırdılar, hər kəs kütləvi atırdı, nifrət edirdi o partiyaya və bununla da Bakı özgürlüyünə qovuşdu. Azərbaycan özgürlüyə gedən yolu qısaldı, amma çox təəssüf ki, Rusiyanın Qafqazda qalmaq, Qafqazı əldən çıxartmamaq, necə olursa olsun, Piotr'ın vəsiyyəti var, necə olursa olsun, Volqa boyunu ələ keçirmək, Xəzərə sahib olmaq iddiası bugün də var və ermənilər Rusların Qafqazda son dayağıdır. Qarabağda biz əslində erməni təpiyi yemirik, müstəqilliyimizin təpiyini yeyirik. Və digər tərəfdə Qarabağ savaşı Erməni-Azərbaycan savaşı, Ermənistan-Azərbaycan savaşı deyil. Dünyanın Azərbaycana olan iddiasıdır. Orada Ruslar da döyüşdü, orada Fars da var idi, Əfqanlar da vardı, açıq deməliyik. Afrikadan gətirilmiş muslu hərbiçilər var idi və Avropadan savaşda qalib yoxdur romanında. Mən bunu faktlarla, bütün o döyüşçülərlə yazmışam. Yəni, bütün sənədlər var ki, orada bunu göstərmişəm. Çox istərdim ki, tezliklə o roman yayımlansın və siz onu oxuyasınız, görəsiniz. Yəni, orada əsas məsələ odur ki, balaca bir ölkə dünyaya qarşı savaşırdı. Elə bir savaş idi ki, ordumuz yox idi. Elə bir savaş idi ki, silahımız yox idi. Yox, heç nə yox idi. Ölkə deməli yenidən qurmadı. Bütün sənaye iflasa gedib. Sənaye də elə idi ki, xam malı nefti çıxarırdın, gedirdi Rusiyada o şey burada. Heç bir şey yoxdur. Təmizlənirdi. Nefti ayırmasa bu da yox idi, sonradan tikildi. Yəni ki, heçdən bir dövlət yaratdı, bunu da deməliyik. Və əliyalın xalqı idi o zaman Azərbaycan xalqı. Amma Azərbaycan tarixində, inanın, bugünkü qədər bizim güclü ordumuz olmayıb. Çox güclü ordumuz var, modern silahlarla. Deməli, 2016-cı ildə bu kitabın, deməli, Tigranizm Kocalda kitabının tanıtımı 2000 əsgərlə en hərbi isə Ağdam. Lələtəpədə Ağdam Beyləqan zonasında keçirildi ermənilərlə 300 metrlikdə və orada hər şey öz gözümüzlə gördük. Sevincim də var, fərəhim də var. İnanıram ki, Qarabağ alınacaq, Qarabağı alacağı, Azərbaycan bütövləşəcək. Amma bizim erməni yaramız əsrlər boyu gedəcək.
Çünkü Erməni yeryüzündən silinəsi deyil. O yaşadıqca Türkün problemi yaşayacaq. Çünkü dünya kim Türkə qarşı olmaq istəyirsə Erməni faktorundan istifadə edir. Güya dünya bilmir ki 1915-ci ildə soyqırım olmayıb, Ermənilərə soyqırım olmayıb. Bütün belgələr var. Avropa tarixçiləri özləri bu faktları yazırlar. Amma nədən yenə Erməni soyqırım məsələsini ortaya atırlar? Bax bu məsələ var. Nədən atırlar? Çünki lazımdır onlara. Lazımdır. Əlbəttə mən bu ingilis dilində çıxan kitabımın yayın evinin rəhbəri Kaliforniyada Kaliforniya Universitetində professordur. O mənə başladı ki, türklərin ermənilərə qarşı olan soyqırımı. Dedim belə bir şey olmayıb. Dedim mənim öyrəncimin babası Türkiyədən getmiş ermənidir. O deyir ki, bəs belə-belə də o faktlar var. Mən başladım Qarabağda Xocalıdan danışmağa. Nə onların qurduğu Van dövləti 1915-ci ildə Anadoluda nələr ediblər. Bunları danışdım. Dedim mən bunun haqqında heç nə bilmirəm. Biz türklər bilirsiniz necədir? Silah götürərik, elə bilirsiniz yığarıq səbrimizin bir həddi var, axırda durarıq, cavabını verərik. Bir yolluq. Ya hər şey ya heç nə. Amma ermənilər informasiya savaşı aparır. Beyin işi ilə məşğuldurlar, daimi yazırlar, daimi onu yeridirlər. Mən sentyabrın əvvəli idi, okul açılanda getdim şeyimizin restoranına, okulun restoranına getdim. Orada işçilərlə görüşdük filan və dedilər ki, Azərbaycanda durum necədir? Dedim, əla, yarım İsveçədə açıldı, dedim, əla. Və sizin Qarabağda vəziyyət necədir? Mən də bilmirəm, burada bu Suriyadan gəlmiş ermənidir. İsveçcə danışırıq, mən deyirəm, ərəbdir. Hə, o birisi bir başladı, Qarabağ ermənilərindir filan filan. Bu da heç aşbaz da deyil, üzr istəyirəm. Adamı aşağılamaq istəmərəm kiminsə sənətinə görə. Mətbəxtə qab yuvandı. Başladı burada Qarabağ dərsi deməyə. Yəni, bunlar çocukluqdan, istər Suriyada, Livanda olan ermənilər şey dərsi keçirlər. Yəni o türk torpaqlarında, türk torpaqları bunların qədim torpaqları olub, bunların beyninə yeridirlər, yeridiblər. Əslində ermənilərin gəlişi Fəratla Dəclə sahili arasında olub, onların yurtları oradır. Onlar heç bir türklərlə iç-içə yaşamayıb ermənilər. Qoyun olarıblar, bir şeylər gəliblər. Evet, bir məsələyə de istəyirəm toxunum, ondan sonra bəlkə də deyəcəksiniz, bu kitabdan az danışdım. Bu kitabı siz oxuyacaqsınız, görəcəksiniz ki, Xocalı olayları necə başlayıb, Qarabağ məsələlər haradandır. Əslində burada 100 illik deməli, erməni-türk münasibətləri və eyni zamanda erməni-türk keyfiyyətlərini açmışam. Ermənilərin tayfaçı, deməli, mənfəətpərəs olması, sərmayəçi, xəyanətkar, amansız, arxadan vurmağı, bacarmaq. Burada 5-6 yerdə faktlarla görəcəksiniz ki, ailəvi dostdular, erməni-türk ailələri. Amma evinə çağırır, məqam gələndə arxadan xəncərlə vurur. Siz oxumusunuz, onu bilirsiniz. Bir şey diyeceğim, çox özür istəyirəm. Ermənistanda, Yerevanda, düz mərkəzdə bir dənə heykəl var. Siz də bilirsiniz yəqin ki, aydın məsələdir. O heykəl çox eybəcər bir heyvanın heykəlidir. O kim ki uşaqları olur, gətirirlər parkda gəzdirməyə, o heykəli göstərir, deyir ki, görürsən bu vəhşi heyvanı. Bunlar hayes türkes, türklərdir. Uşaqlarına öyrə dedilər çocukluqdan, bunlardan qorxmanız lazım diyor. Bunlar diyor türklərdir. Çünki türklərdir, çox vəhşi heyvandır. Uşaq, çocuk ya, parka gəlmiş gezməyə. Bundan qorxacaqsan deyir, bax, kafana sox ki, türklərdən qorxman lazım. Türklər vəhşi heyvandır. Düşün yəni, Ermənistanda Yerevanın mərkəzində onların heykəlləri var. Gözümlə, çünki mən Ermənistana qarış-qarış gəzmişəm. Yəni, işim də bağlı. Üzr istəyirəm, bir, Türkiyədə bir ifadə işlənər, qanı pozuq, ermənilər qanı pozuqdur. Burada hamısı gənclərdir, sizdən üzr istəyirəm. Amma biz bunu bilməliyik. Biz bilməliyik ki, kimlərlə savaşırıq. Biz bilməliyik ki, bizim qarşımızdakı kimdir. İndiki dünya əslində iki sifət deyil, min sifətdir. Bilmirsən onu hansı sifətini içində vuracaqsan, hansı tərəfdən şey eləyəcəksən, təsir edəcəksən. Ermənilər, Strabondan bəri yazır, deməli, kitabın da əslində belədir ki, bayaq sizlə də konuşdum, Tigran var. Roma imperiyasında sərkərdə olub, sərkərdələrdən biri olub. Roma zəifləyəndə Parfiya tərəfə keçib, Parfiya zəifləyəndə Roma tərəfə keçib. Deməli, axırda Tigran belədir ki, Roma imperiyası zəifləyən zaman, bu da düşür bizim İran 50-60-cı illərində, illərinə,
ben Roma imperiyasının torpaqlarının bir hissəsini Erməni dövləti adlandırır. Və adlandıranda Marsel, Roma imperiyasının imperatoru, onu atının quyruğuna bağlayıb Avropada sürütləyir və bundan sonra da Erməni dövləti ideyası zəifləyir, ortadan götürülür. Ta ki, bunlar gəlirlər, şeyə qədər, 1820-ci illərdə ruslara deyirlər, biz sizə yardım edəcəyik, amma İrəvanı bizə verəcək, Erməni dövləti qurulacaq. Və Birinci Dünya Savaşında da yenə də 1914-cü ildə Anadolunu götürüb, Böyük Ermənistan adıyla, Araratda daxil olmaqla, orada Naxçıvan planı da var idi, Qərbi Azərbaycan və Ermənistanı yaratmaq. 1828-ci ildə Türkmənçay müqaviləsi bağlanan kimi, deməli, Şubat ayının 10-unda bağlandı, Mart ayının 1-ində Naxçıvan və İrəvan xanlığı ləğv olundu, Rusiyanın avtomatik hakimiyyətinə keçdi və burada İrəvan quberniyası yarandı və bunun da qubernatorunu qoydular erməni. Ondan sonra erməni dövləti planı tam işləndi. Yəni, bunların Tigrandan sonra dövlət ideyası bunlarda zəifləmişdi, yox idi. Yenə də nədir? Roma, diqqət edin, Roma imperiyası zəifləyəndə o fürsətdən istifadə etdilər. Birinci Dünya Savaşında yenə ruslara yardımcı olurdular ki, ruslar gəlsin, Anadolunu tutsunlar və Anadolunu bunlara verməli idi. Onların arasında gedən müqabiliyə görə, danışdığa görə ermənilər yardım edirdi və Anadoluya sahib çıxırdılar. Və 1914-cü ildə II Nikolay Rus ordusunun vəziyyətini, hərbi vəziyyətini yoxlamaq üçün Vana gəlir, at üstü oradan keçəndə bizə şey eləyərlər. Erməni keşişi 15 dəqiqəlik onunla söhbət edir. Orada bir ərazi deyir, o ərazilərində yanımda yoxdur, ona görə oxumuram. Deyir ki, Birinci Dünya Savaşında biz sizə yardım edirik, amma o əraziləri bizə verəcəksiniz. Oradan qatar yolu keçməlidir. Deyir ki, orada erməni nə qədərdir? Bir lazımı qədər olacaq. Amma həmin vaxtda deyir ki, bir dənə də erməni yox imiş. Deyir, lazımı qədər erməni olacaq. Diqqət edin. Bəli, diqqət edin bu məsələyə olacaq. Və bir də qalıpozum ifadəsini mən demək istəyirəm. Deməli, belədir. Bunlarda dövlət yox idi. Amma kilsə dövlət rolunu oynayırdı. Bugünkü günə qədər də onlar, deməli, İçmədizin kilsəsindən daha çox yəni onun şeylərinə, necə deyim, göstərişinə əməl edirlər nəinki dövlətə. Bu da nədən irəli gəlir? Dövləti olmayan millətlər, millətləri dini rəhbərlər, qurumlar, aqsaqqalar qurumu nə idiysə onlar idarə edib və eramızın əvvəllərində bunlarda məbədlər olub, hələ kilsələr deyildi, məbədlər idi. Məbədlər olan zaman keşiş qərar verir. Üzr istəyirəm buradakı ifadəmə görə. Deməli, belə olur ki, bunlar gözəl erməni qızlarını kilsiyə məbədə dəvət edirlər. Məbəd orada karvansara rolunu oynayır. Həm gəlib gedənlər orada qalır, gecəlir və digər xidmət olur. O yolla bunlar həm para qazanırlar, həm də bəli, yeni erməni millətinin sayını artırırlar və qanlığa qaçışır. Bundan sonra yığılan sərmayələrə yeni məbədlər tikilir digər yerlərdə, idarəçiliyi möhkəmlədirlər və deyir ki, heç bir paraya ehtiyacı olmayan erməni tacirləri belə öz qızlarını, üzrünə Bakirə qızlarını o məbədlərə verirdilər ki, yəni ermənilərin həm sayısı, həm də sərmayəsi artsın. Bundan sonra deyir ermənilər 6 mənşə üzrə böyüdülər. Onun birincisi, əslində ermənilər Yahudi xetlərlə farsların qan qaçışığından əmələ gəliblər və burada fars mənşəlli, kürd mənşəlli, gəlir oradan Yunan mənşəlli, qaraçı mənşəlli, Yahudi mənşəlli, ərəb mənşəlli, 6 mənşədən ibarət olan ermənilər var. Üzr istəyirəm, elə ona görə də onların sözü bütün millətlər arasında keçir. Yəni, bunu bacarırlar. Hər yerdə toğmaları var. Əvvəl, mən çox danışdımsa, üzrlü sayın, sadəcə o deyil dərdli deyincən olar. Dərdimiz o qədər çoxdur, problemimiz də o qədər çoxdur. Biz problemə
çalışmalıyıq ki, hadisəni danışmaqla yox, tarixi faktdan istifadə etməliyik, amma hadisəni danışmaqla yox, hadisənin mahiyyətinə varmalıyıq ki, bu olmaya bilərdimi? 18-ci soyqırımı bəli, olmaya bilərdi, əgər milyonçularımız silah alıb xalqa paylaya bilseydi, əvvəlcədən düşünseydi. Erməni 100 illərin planını qoymuşdu. Dövlət yaratmamış paytaxtını düşünürdü ki, bunun paytaxtı hara olacaq. Və sonra da ağırcıl o siyasəti yerinə yetirdi. Xocalı da ona görə oldu ki, yenə silahı əvvəlcədən yığdılar. 18-ci ildə yığılan silahlarımız haqqında heç bir tarixi mənbədə yox idi. Heç yandan eşitməmişdi, indi-indi üzə çıxır. Və ona görə də Qarabağda və bütün Azərbaycan üzrə silahları çox sürətlə yığa bildilər. Çünki xalqın yaddaşında bu yox idi. Bəli, buyurun, buyurun. Arkadaşlar, 1918'de Nuri Paşa öncülüğündeki Kafkas İslam Ordusu Bakü'yü kurtardıktan sonra o 70 yıllık süreçte Azerbaycan komünizm etkisi altında kalıyor. 1992'ye kadar, Sovyetler Birliği dağılana kadar. O komünizm etkisinde kaldığında da Türklük bilinç ve şuuru İslam ahlak ve faziletinden yoksun gençlik yetişiyor, yoksun bir millet oluyor Rus baskısıyla beraber, Ermeni baskısıyla beraber. Tabii 1992'de gerek Ülkücü Hareket'in verdiği mücadele, gerekse de Azerbaycan'daki milliyetçi, milli bilinç sahibi insanların verdiği mücadeleyle orada milli bir devlet kuruluyor. Şu anda da zaten Azerbaycan milli bir devlettir. Ordusu da milli bir ordudur. Artık istenilen milliyetçi bir Azerbaycan oluşturulmuş durumda hemen hemen günümüzde. Tabii Erucan'ın bahsettiği bir konuyu da burada hani açıklayalım birazcık. Kendisi İsveç'te yaşadığı için orada Suriyeli bir göçmenle sohbet ediyor karşılıklı. Tabii Erucan'ın da sanıyor ki Arap asıllı. Meğerse bu şahıs Suriye Ermenisiymiş. Tabii Erucan'ın bundan haberi yokmuş. Bu şahıs Hocalı'daki katliamları haklı gösteren ithamlarda bulunuyor. Hocalı'nın Ermenilerin olduğunu söylüyor. İşte Türklerin Ermenileri katlettiğini söylüyor. Erucan'ın da şaşırıyor tabii, bir Arap niye bunları söylesin diyor. Sonradan ortaya çıkıyor ki o Suriye'de yaşayan bir Ermeniymiş. Yani burada anlatmak istediği, dünyanın neresinde yaşarlarsa yaşasınlar, evlatlarını, tabii Marksist olanlar, ırkçı olanlar, evlatlarını hep Türk düşmanı olarak, İslam düşmanı olarak yetiştiriyorlar. Değinmek istediği temel konu buydu. Bir diğer konu da eğer biz Türkler, milliyetçiler önceden bilinçli olabilseydik, önceden önlemimizi alabilseydik, daha duyarlı olabilseydik bu katliamları da önleyebilirdik. Hocalı da olsun, daha önceki Azeri Türklerine, Azerbaycan'daki Türk vatandaşlarımıza, Türkiye'deki Türklere olan katliamları engelleyebilirdik. Çıkarılabilecek bir ders de budur. Bir de bu kitabın ismi Tigranizm olmasının sebebi de, ben de sabah sordum kendisine, anlattı kendisi detaylı bir biçimde. Roma İmparatorluğu döneminde İran ülkesi, o dönem Pers olarak geçiyor, Pers İmparatorluğu. Bunlar sınırda sürekli savaş halindeler. O sınırdaki boşluktan da dönemin Ermenileri istifade ediyor, bir devlet ilan ediyorlar. Bir Ermeni keşiş büyük ihtimalle, bir din adamı orada Ermenistan devletini ilan ediyor. O Tigran bölgesinde. Tabi bu o ilan edince de Roma İmparatorluğu bunu cezalandırıyor. Marsel isimli Roma İmparatorluğu atının arkasına bu Ermeni'yi bağlıyor. Bütün Avrupa'da dolaştırıyor. İbret olarak, ceza olarak. Ta o günden 1000 yıl boyunca Hocalı'ya kadar, 1918'e kadar, oradan da Hocalı'ya kadar bu Ermeniler devlet kurma fikrinden yoksun kalıyor. Sonra bakıyorlar ki Osmanlı ile Rusya savaşıyor. Yine fırsattan istifade edip Ermeni devleti kurma fikrinin peşinden gidiyorlar. Hocalı'da yaptıkları da budur. 1918'de yaptıkları da budur. Türkiye'deki topraklarda Türklere yönelik Ermeni katliamlarının nedeni de budur. Ayrıca Ermenilere yönelik bir katliam olmamıştır. Ermeni çetelerin Türk ve Müslümanlara yönelik saldırılarından dolayı Osmanlı devleti tecil politikası izlemiştir, haklı olarak. Tarihi kaynaklar da bunu yazmaktadır, belgeler de bunu yazmaktadır. Avrupalılar olmamış bir katliamı Ermeni katliamı gibi göstermeye çalışmakta, iki yüzlü bir tarih izlemektedir. Bunu da bilmenizde fayda var. Bu kadar.
Arkadaşlar, İstanbul Azerbaycan Tiyatrosu olarak burada size sunum yapacağız. Mesela tiyatro oyunumuzla monolog gibi. Birkaç kelime ben de demek istiyorum. İstanbul Azerbaycan Tiyatrosu yeni kuruldu. İki senedir. İki sene olmadı hala. Zaten günümüzde olan, şimdi tartıştığımız konuyla alakalı bir güzel oyunumuz var. Atsız Kadın. 20'den çok belediye tiyatrolarında gösterisi oldu. Zaten ve Sefaköy'de bir de nerede bak, büyük plakatlar var, evet. Resimler var sokaklarda. Belki yani Sefaköy'ün sokaklarında halka çıkmadı da görebilirsiniz afiş alanını. Başrol oyuncusu Kemale Kemal'ın oynadığı Atsız Kadın, Hocalı katliamını bildiren ama yalnız Hocalı'yı kapsamayan, tüm çocuklara ve kadınlara olan işkencenin haykırışı derdim. Yani onun önlenmesi derdim. Yani orada Dağlık Karabağ Savaşı'na öncelik tanınmıyor. Ama mesaj olarak Türklerin dünyada ne kadar mağdur olduğu, ne kadar soykırımlar türedildiğini olan bir oyun. Ermeni soykırımı dediler. Yani katılıyorum hanımefendiye. Hakikaten Ermenilerin lobisi, çünkü dünyada acı bir hakikat bile olsa kabullenmek lazım. Çünkü Fransa'da, Amerika'da, Hollanda'da yaşayan Ermenilerin ve iş adamlarının hepsinin bu lobiyi desteklediğini görüyoruz. Ve 20 milyon dolar Hollywood sinema ekiplerine para yatırdılar ve The Mist adlı Ermeni soykırımı filmini çekiyorlar. Başrollerini Antonio Banderas, Tom Cruise ve Angelina Jolie gibi oyunculara oynatacaklar. Bizim bir olarak, 7 tane Türk ülkesi, Müslüman ülkeler olarak birleşerek onların lobilerine izin vermemiz lazım. Onların soykırımlarını veya kültürlerini veya nelerinse artık ileri sürmelerine. İnşallah da bunu başaracağız. İster ülkücü ocakları olsun, ister başka bir milliyet ocakları olsun, Türk adı altında, bu iki cumhuriyet altında birleşen her bir vatandaşımız bunun için elinden geleni yapmalıdır ve yapacaktır da. Biz siz gençlerden de onu bekliyoruz inşallah. Azerbaycan batıda, doğuda ilk demokratik bir cumhuriyet 1918'de. Ama Rusların esaretinde olan tek bir cumhuriyet ki, yani Sovyetler Birliği kurulmadan Azerbaycan cumhuriyet olmuştu ama diğer cumhuriyetler, 14 tane cumhuriyetin hepsi Sovyetler Birliği'nin içinde kuruldu. Yani bunu da bilmek lazım. Yani Sovyet Rus olmadan Azerbaycan vardı yani. Sehpayı çekelim mi? Rahat mısın? Məlumat verim kısa. Ali Rıza Şahbazi bizim tiyatronun en genç oyuncularından biridir. Aynı zamanda Marmara Üniversitesi'nin öğrencisidir. Ben Elucu Hanım'ı çok çok kutluyorum bugün. Teşekkür ederim ki var, devam edir ve hocalığı dünyaya tanıtmağı kendine bir misyon olarak borç bilip bu yola çıktı. Şimdi biz onun Tigranizm Hocaoğlu'da romanından bir parça okuyacağız. Tabii ki yani sahne ortamı olmadığı için yani en böyle imkanımız olduğu kadar bir şeyler yani size anlatmaya çalışacağız. Eser de sizin eseriniz. Evet. Buyursana. Ana! Ana! Olamaz. İmkansız. Ana! Neredesin? Burada. Burada. Buradayım. Göremiyorum. Var olmayan gözükmez. Her yerde seni anladım. Orada mezar yoktu. Sessiz, ıssız bir ortam. Boştu her yer. Hayatın donukluğu ruhumu sarsıttı. Korktum. Ölüler toprak altta değil. Üzerindeydi. Han kendinde mezarlıklar gibi. Yavrum. Bir tanem. Bulamadım seni burada. Ana! O nedir kucağında? Zavallı Gülyam. O kim? İnsan. Kim verdi onu sana? Hayat.
ölüler içinde gümüş gibi parlayan bir eşya sanki. Gel söyle yarabbim. Sesi yordu beni. Gittim. Aldın mı onu? Göster. Görmek istiyorum. Hayır. Hayır. Yok. O kan içerisinde kurmuş cerrah bıçağıydı. Bir katilin insanı öldürsün diye kendine avuttuğu silah. Ana betni uzman doktor elleriyle yarılmıştı. Oradan o yarılmış, paralanmış, parçalanmış dünyadan bir yavru eli uzanı bağlıyordu. Çaresizdi. Neden aldın onu? Yapacak bir şey yok. Almalıydım. İmdat geliyordu. O mezarlık aleminin tek canlısıydı. Açtı. Sustu. Anne gerekiydi ona. Ninni söyleyen anne. Ana! O Türk! Sen Türk mü besliyordun? Oğul! Kimse kalmadı ki. Dolmuş hayat. Hocalı da her şey öldü. Ben şimdi yalnızlığımı, kimsesizliğimi avutuyorum bununla. Ya babam? Ona ne oldu? Babam. O seni bu yabancı topraklarda, bu yabancı topraklarda yalnız mı bırakıp terk etti gitti? Neden terk edip gitti? Sen gidelim. Dağıldı yuvamız. Hatırlıyor musun? 88'in aralığı. Araçlarla yardımı yıldılar zemine. Hafif hafif. Düzenli. Yumuşacık. Deprem yardımıdır dediler. Oradan yalnız bir kurşun, tek bir kurşun onun imdadına geldi. Olamaz! Olamaz! Oldu. Oğul, oldu. Babanın akıbeti o yardımla oldu. O günden kendimi affetmedim. Suçluyum. Sen mi? Sen neden ana? Ben gösterdim o hocalı resimlerini. Ben onu gösterdim. Ana kar üzerinde yaralı yavrusunu yerden kaldırmak isterken birisi aniden ateş etti ona. Baban o resme baktı. Eliyle tomarladı resmi. Vahşet! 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 Bağırdı ara vermeden. Sonra kalkıp sakin sakin yeneli bastı. Sanki uzaklara gidiyordu. Şapkasını uzattım. Almadı. İsrar ettim. Hoş kalsın dedi. Karagül derili Türkmenistan şapkası. Onun sevimli baş giyimi. Düşündüm belki beğenmedi. Yenisini alacak. Elini salladı çıkarken kapıdan. Gücü tükenmiş adam gibi. Ben onu en son gördüğümde donmuştu bakışları. Bir de annenin yavrusunu kurtarabildiği dünya. Küfür etti. Lanetledi. Bana göre değil, alçaklara kalan dünya diyordu. Beni kendisiyle götürmediği için çok darıldım. Kapını bağlamadan öldü. Yeniden ateş sesi. Oradan 88. yıl yardımları yığılan yerden
duyulduğunda ah uçtu vücudum, esti kalbim, ah Allah belanı versin yardım eden, ah bu nasıl yardım etti? Kanına boğuldu zavallı baban, yardımdan yalnız bir tanesi. O kadar araçlarının yardımından yalnız bir tanesi onu rezillikten kurtardı. Hatırlıyor musun? Ben geceleri uyumadığım zaman neyle korkutuyordun beni? O geceleri şimdi de yaşıyorum. Sabahlara kadar koruyorum şunu ben. İstemiyorum kimsesizlik olsun şunu elimden. Ana, benim var olamamamın varisi sensin. Ben? Evet, sen. Sen beni bu nefrete alıştırdın ana. Sendin karanlık gecede kulaklarıma bir şeyler pıçıldayan. Uyu yavrum, uyu. Uyumazsan Türk gelip seni götürecek. Öldürecek. Öldürecek. Korkumu içime sokuyordun. Senden ayrılmak istemiyordum. Gözlerimi yastığa basıp sabaha kadar korkulu korkulu masallar uyduruyordum aklımda. Sensizlik korkusu nefret yarattı kalbimde, beynimde. Ana, kimsesizliğinin nedenini bende arama. Kendinde bul. Çocuk uydurduğu fanteziyle kurar gelecek olan sabahını. Ben sana yokluk, boşluk hazırlayan yarınlayı vermeyi düşünmedim. Ama sen bana ninnilerinde nefretle yaşanacak bir ömür vaat ediyordun. O ninniler ki, lay lay babam, gül babam, can babam, yat babam, çöpte kurtlar az gezir, gözlerinde kan gezir, babam yatmaz olarsa, kurt yavrusu dişinde, kebap olur ezilir, lay lay babam, yat babam, karanlıkta uyu babam. Susuz kalmış. Ana, nereye? Süt ölen verin ağrıyorum. Ana gitme. O ulayan kurttur. Yavrum, bak. O dişi kurttur. Ana korkmuyor musun? Seni paramparça eder o. Göksünde süt besleyen yırtıcı olmaz. Ana! Süt sıcaklık getirir. Derman olur vücuda. Lütfen gitme. Terk etme beni. Kurbanın olayım. Yalnızım. Üşüyorum karların altında. Ana, kopar beni bu karanlıktan. Beni de götür. Ne olursun. Üzgünüm oğlum. Üzgünüm yavrum. Seni kurtaracak kudrem yok benim. Fatma Hanım'ın yazarlığı oldu, yazdığı bir hikaye o zaman diyelim. Çevresini ben yaptım, inşallah beğenmişsiniz. Çok güzel oldu. Daha geniş bir alanda tiyatroda oynamak yani. Sağ olun. Burada el hareketleri falan çok yapıyoruz. Ben bir şey de